Ermənistan mətbuatı rəsmi Moskvada yanvarın 11-də Azərbaycan və Ermənistan arasında rəsmi görüşün keçiriləcəyi barədə xəbərlər yazır. Vəkil Amran Makinyan bildirib ki, Moskvada yanvarın 11-də nəzərdə tutulan görüşün məqsədi Naxçıvandan Zəngəzur ərazisi ilə, yəni Mehridən keçməklə Azərbaycana quru yol ilə dəhliz verilməsi məsələsidir. Bunun müqabilində isə Azərbaycan Ermənistana lütf göstərib, erməni əsirlərinin bir hissəsini geri qaytaracaq. Bəli, həqiqətən də 10 noyabr bəyanatında çox mühüm bir bənd kimi Azərbaycan Prezidentinin birbaşa təkidi ilə əlavə olunmuş bu bəndin müzakirəsi və Naxçıvanla Azərbaycanın quru əlaqəsinin yaradılması ilə bağlı mühüm işlərin gedəcəyi qısa bir müddətdə bu gündəmdə olan bir məsələdir və hesab edirəm ki, növbəti keçiriləcək, vaxtından asılı olmayaraq, növbəti keçiriləcək müzakirələr zamanı da həmin məsələ əsas müzakirə mövzularından biri ola bilər. Amma eyni zamanda müzakirələrin yalnız bununla yekunlaşacağını düşünmürəm. Müzakirə edəcək məsələlərdən biri də Ermənistan tərəfdən 10 noyabr bəyanatının bəndlərinin icrası ilə bağlı məqsədli və süni şəkildə son vaxtlar yaradılan problemlərlə bağlı, maneələrlə bağlı müzakirələrin olacağını düşünürəm. Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Naxçıvanla əlaqəni təmin edəcək dəhliz çox yaxın zamanda istifadəyə veriləcək. Bununla bağlı olaraq möhtərəm cənab prezident 2020-ci ilin yekunlarına həsr olunmuş müşavirədə qeyd edib və buna reaksiya nümayiş etdirən erməni tərəfi bəyanatın 8-ci bəndinin icra olunmadığını qeyd edir. Lakin Azərbaycanda olan əsirlərin ifadələrinə qulaq asanda görürük ki, əsirlərlə qeyri-insani davranan erməni tərəfi əsirlərimizə işgəncələr veriblər. Ermənistan 8-ci bəndi özü icra etmədiyi halda 9-cu bəndin icrası ilə bağlı, yəni Naxçıvan ilə əlaqənin iqtisadi, logistik, kommunikasiya əlaqəsinin qurulmasında əngəl törətməklə bağlı artıq bəzi açıqlamalar verir. Və qeyd etmək lazımdır ki, bu tipli çıxışlar, açıqlamalar və bəyanatlar bölgədə təhlükəsizlik və sabitliyə kölgə salır. Bu xəbərə erməni rəsmiləri də biganə qalmayıb. Vəkil Amran Makinyan baş nazir Nikol Paşinyana bunun üçün sən cavab verəcəksən deyib. Ermənistan baş nazirinin mətbuat katibi Mane Gevorkyan isə Mehridən keçən yol bir tərəfli qaydada Azərbaycan üçün açılmayacaq deyə Armen Press xəbər agentliyinə müsahibəsində bildirib. Lakin necə deyərlər, zaman hər şeyi müəyyənləşdirəcək. Yaşayıb görərik. Günay Namazova, Baku TV.